Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Görüntülərimiz Tulfa şəhərindəndir. Tulfa şəhəri çox düz şəhərdir. Ordubaddır, Şahbuzdur, yamaçlı yerləşiblər, getdiyim şəhərləri deyirəm. Sulfa düzəngahdadır. Hər tərəfdən də təpələrlə əhatə olunub. Yay o qədər isti olur ki, həmişə külək olmasa bu şəhərdə dayanmaq olmaz. Azərbaycanda ən isti, həm də ən soyuq yer Sulfa şəhəridir. Yayda 40-45 dərəcəyə çatar havanın hərarəti. Sahəsi hələ də böyük deyil. Təxmini deyirəm 3 kvadrat kilometr ola ya olmaya. Çox da yüksək mərtəbəli binalar yoxdur. Əvvəl 2 dənə 5 mərtəbə var idi qarşı-qarşıya. Sonradan gözə dəyir. 15 dənə 5 mərtəbəlidir, yoxsa 9 mərtəbəli deyim, binalar var. Son zaman tikilən binaların hamısı qırmızı dam örtüklüdür. Burada təpənin ətəyində də son zamanlar evlər tikilib. Bəlkə də elə şəhərinlə axarı-baxarı evləri buradır. Aydın görsənir. Bilmirəm, buraların suyu hardan gəlir. Su təhsilatına görə bəlkə biraz çətinlik yaşayalar. Alaz da səfənin o tərəfində. Gedək görə səni bu Azərbaycan necə görsənir. Son 30 ildə Batayda çox binalar tikiblər. Oradakı binaların hündürlüyü bu təcrübədən biraz hündürdü. Arazın o tayda Zulfa adlanır, bu tayda. 1828-ci ildə köftümüzdən Araz boyda bir şırım atıblar. İndi də həsrətlə baxırıq. Nə olsun ki, o tayda da soydaşlarımız yaşayır ancaq Fars əsarət altındadır onlar. Ara bir o sayədə səfər edirik. Ancaq dəyək bilmirəm ki, o iki görünən dağ istiqamətindən Mələmdara mərəndə gedirik. Yoxsa bu tərəfdir. O sayda çoxlu istixanalar gözə çarpır. Bəlkə orada yüzlərlə var. Yamaçda da kiçik-kiçik tiküllər var. Təyinatı nədə onu bilmirəm. Anda Festiqamətə dağın oyununda kəndə oxşayan bir yer var. Qırmızı kiramitdən dam örtüyü var. Azından mən ilə təxmin edirəm. Bir dəfə də Bakı şəhərindən maşınla gəlmişik o tayı yoluna. Bir dəfə özüm maşını sürüb gətirmişəm Nivana. Günə gün olsun ki, daha çox məsafə qət eləməyək, elə Ordubaddan giriş yapıq rayonumuza.
nedeninde yamaçta hava biraz sakin. Sulfaya gelişim maşınla bağlıdır. Elektrik sisteminde problem yaranıb. El gün üstü onu təmir eləyir. Şişə qaldıranların şunurlarında ərmə olmuşdu. Kimin elektrikli işi varsa maşında el gün üstüyə müraciət eləyə bilər. Neçə dəfələrlə gəlmişik. Sıfırdan maşının bütün elektrik sistemini söküb təzədən yığır. Bax, burada hava sakitdir. Günəş panelindən də istifadə edirlər deyəsən. Divarda şey olmalıdır mən biləni. Bu istiqamətdə də dağın yamazında yaşayış binaları tikilib. Bəlkə 15 tənəsi görsənir. Çox axarlı-baxarlı yerdir. Uzaqda bulutlar olanla Zəngəzur silsiləsi, Gəmiqaya, Qapıcıq bu istiqamətdədir. Ordubad tərəfdə soyuq. Sağ olun, hörmətli izləyicilər. Növbəti videolarda görüşərik.